Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ha, в общем, ilk günlərdə məni eşşək kimi işlədirdilər. В общем, мы просто ждали. Просто gözləyirdik. Kirəşirdim Salyerdə heç bir təhlükəsizlik. Heç bir təhlükələr məni gözləmir. Amma ardan biləydim. Aha. Bomba atacaqlar. Qumbara partladacaq kimsə. Ha, bu mənəm. Deməli, salam dostlar, Trigint Septim kanalında xoş gördük sizləri, daha doğrusu görmədik. Yəni görmürəm, amma yenə də xoş gəlmisiniz. Siz də məni görmürsünüz, təbii ki, mən isə Trigint Septim və Mafia Definitive Edition oyununu oynayırıq. Yəni Mafia 1-in remake-i və mən Septim, bilmirəm, dedim ya yox. Bu isə bizim qəhrəman Niko, Tommy. Niko oradan çıxdı, bilə. Tommy, hə, və obşəm, Tommy qaqaş həftələrlə də eşşək kimi işlədirlər, qarıb qazab daşıyırlar, arada əylənirlər. Amma deyir ki, elə fikirləşirdim ki, heç bir təhlükə olmayacaq, amma naxsana baxlava təbii ki, deyir, nəsə var. Müzeyin nəsə var, nəsə pox qaynayır. Ona görə gedirik Niko, Niko oradan çıxdı, Niko deyən adamların birinin adıdır. Və obşəm, gedirik Salyerinin yanına, deyəsən, bir iş olacaq bizə. Tak, üzr istəyirəm, gecikdim, deyir. Ha, gəlir yığmaq günüdür. Сегодня весь день в разъездах. Билл задолжал нам за мотель в том месяце. Проследите, чтобы не забыл процент. Без проблем. В общем, пул yığmağa gedirik obyektlərdən. Клиент должен понимать, какую важную услугу мы оказываем. Вы должны быть. В общем, əlinizə qolunuzu çox uzatmayın. Siz onlara qoruyucu mələk olmalısınız. Qorumanı garanti eləməlisiniz. Garanti eləməlisiniz də, hə. Мы справимся. А ещё базарарах сэм дир. Возьми у Ральфи машину. Хорошо, босс. Ральфидан машин götür. Ay, sağ ol, boss. Yaxşı, sağ ol nədir, yəni yaxşı boss. Vinni передаёт, что у него для тебя кое-что есть, Том. Зайди к ним. Винни hansı dala? Верно, хочет рассказать дурацкую байку о том, как надрал кому-то жопу лет 20 назад. Винни kimdir? Ha, şey, silah sursat verən. Ha. Deyir heç nə, onun yanına keçəndən danışmaq istəyir. Yəqin ki 20 il bundan əvvəl kimsə döydüyün hekayəsini danışacaq, nəsə belə bir şey. Hə, məni çağırmısan amıq. Silah ver mənə normal özdə babat. Of, öpürəm səni. Bu nədir elə? Oh, oh, oh. Ölür, öpürəm. Ha, heç nə deyir ki vurmağı öyrən. Prisel, ala biz GTA-da papadan yap paylayırıq. Sən nə danışırsan? Просто burada axırı bu list prisel. Aha, davay, davay. Oh, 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 oh. Haş düyməsini vursan gizlədirik. Спасибо, Винченцо. А, heç nə, deyir gördün ki atəş. Nə deyir ola? Allah heç nə, deyir gördün atəş açılar, get gizdən çalış altına batırmayasan. Silahı da bizə mırta verdi, ha? Yaxşı. Hər ehtimala qarşı verir silahı bizə. Prosta silahı at, tab düyməsi deyil. Yan, silahları nə ilə baxırlar? Biz keçən dəfə ha, və obşəm, Morello deyir, o dağıtdığımız maşınlara görə hələ də əsəbdir. Epoch yer Morello. Bu nədir? Wall Street, bilirsiniz də, Wall Street çökməyi. Deyir, bir il keçib onun üstündən. Okey. Как в такую залезть, Томми? Локтем в стекло, суёшь руку. Делов-то. А потом весь день вставлять стекло. Смотри. Hoppa. Deyir, maşına bir sənəcə girmək lazımdır. O da göstərir ki, qırırsan şüşəni, girirsən. Əs-salam. O da deyir ki, təmir eləyən. O, çeyləyən. O da deyir ki, ala. Deyir, bütün gündə sonra şüşə taxmaqaq. Axot var onu eləməyə. Ona görə, bax gör nəcə eləyirlər. Davay, V düyməsini vururuq. Ümid eləm bunu. Hə, nə oldu? Bu
Ha, basılı saxla, basılı saxla. Ha, okey, basılı saxladım. Şu. Düş maşından. Ha, gəlin oturun. Xoş günlər deyir. Hala heç nə, düş maşına. Düş maşına. E maşını. Bab, mən səhv sallam həmişə. GTA-da F-dir, burada E-dir. У него пекарня на Longman Street. Знаешь, где это? Ага, знаю. Эл снова задержал? Похоже, да. Очень жаль. Ага. Birinci hədəfimiz L-dir. L pekarın işdədir. Və borcu var bizə. Okey. Biraz vaxt götürək çöldə. Ala, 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 ala. Ağlım GTA-ya gedir. Üzrü sayın. Mən fikirləşirəm ki, qapı açılar da xoq var burada. Açılmayacaq. Ala, özür. Biz sən gözləyirik. Amma mən səbrim yoxdur gözləməyə. Sevmirəm gözləməyə. Ha. Hara gedirik buradan? Buradan sürük çıxırıq. Yaxşı, yaxşı, okey. Okey, mənim səhvim, sorry. Tak, gedirik pekarnını dağıtmağa. Xatırladaq ki, bizim Tommy mafiyaya təzə qoşulub. Və deyəsən, ilk dəfədir belə yerə çıxır, ümumiyyətlə. Və o tramvayınla maşın arasında keçə bilməyəcək, çünki GTA deyil, amma... Ala, de... A, heç, zarafat eləyir. Allah heç nə, bizim maşın sürə bilməməyimizdən məzərlənir. Amma mən GTA-da maşın sürə bilirəm, azdan çoxdan. Burada, vəbşey, maşın elə bil... Bilmirsən nədir, sürmək olmur. Uğraş. Dayı bilmirəm, yol kimindir, prosto soxdum özümü. Və boşluğu çıxartdım üstəndə. Allah heç nə, burada maşın poxdur, ölə-ölə gedir. Maşın burada elə bil tabu, təkəri tabutdur. Ha, çatmırıq, davay, nə qayırıq? Demək ki, mən də düşməliyəm. Иногда всё идёт как по маслу, но иногда нам пытаются дать отпор. И тогда приходится им прилить. Алла, heç nə, çalışırıq ki, rahat aparaq işi həmişə. Amma bəzən poxu çıxır. Poxu çıxanda gör nə olur. İmprovizasiya eləyirik. Qoy mən birinci açım qapını. Сэм, Оли, как дела? Салам, мэлек. Как крошка Джулия? Она уже не та крошка. Такая же ягоза, какой была её бабуля. Это здорово, Эл. Бачи сырай бар. Просто отлично. У тебя никаких проблем нет? Может, шпана достаёт? Нет, нет. Ничего такого. Я могу рахат танышыр, а мафияйна. Собрал деньги. Они там, в подсобке. Я сейчас дом их возьмёт. А ты стой там, чтоб мы тебя видели. Трудный выдался месяц, Сэм. Я беспокоился, что не соберу сколько нужно. Алла, гет ма... Эш, нам, мэна гёндадилар ки гет шейлэ. Ну, хорошо, ты беспокоился. Как же нам защищать тебя и крошку Джулию, если денег не будет? Они в подсобке, ты... А, пуллар буду. Йох, пул дейлэ. Ахтарых пулы. Пулы ахтарых. А, где деньги? Бу нэ дала? Nə? Hə, butana, pul butana budur. Arvat niyə bizi söhür, ola? Nə qardıq ki, sənə? Oğraş. Oğraş sözün qadın cinsini bilmirəm, ona görə oğraş, hə, oğraş. Nə biləm, oğraşqa. Nə biləm, atıram. Увидимся через месяц, Эл. Скажи нам, если что-то понадобится. Что угодно. Конечно, сэр. Bu nədə, ala? Tə-tə? Ala, bunun krediti var imiş, Krediti var imiş və vaxtı keçib. Mamana salam söylə deyir. Nə? Yaxşı. Nə isə. Nə isə.
Gəlin getdi, birinci missiyamızı elədik və mən yenə F düyməsini sıxıram E əvəzinə. Yaxşı ki, F düyməsində heç bir şey yoxdur. Yoxsa var. F düyməsində deyəsən limitliyirdi. Yaxşı, haşid olur. Hala hara göndəririz növbəti? Bir siz bu oyunda nə fikir verdin? Bu znaklara baxın bir dənə. Yolun qırağına görsünüz, sağa dön znakı. Əslində znak deyil, sadəcə köməkçi bir şeydir. Ləzzət elə. Məsələn, burada deyir düzsür. Xəritəyə tez-tez baxmamaq üçün bu yaxşı bir şeydir. Hətta belə deyim, sizə maraqlıdır. Xoşuma gəldi yəni. Ala, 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 abqon eləyəmədim, nəysə. Sübət eləyəmədim. Aa, polis imiş, bıy. Bağışlayın, özür istəyirəm. Güya qəşək sürük də, yəni güya qaydanı pozumruq eləmir. Mədəni sürücüyük biz. Məsuliyyətli sürücüyük, gəl. Tak, Chinatown-a gedirik belə başa düşürəm, nə? Hə. Chinatown bilirsiniz nədir? Hansısa bir xarici şəhərdə bilet, bu söhbət harada baş verir? Hadisələr harada baş verir bilmirəm. Vəbşəm, Chinatown çinlilərin yığışdığı, çin restoranları, çinlilərin yığışdığı bir yerdir. Tak ki, elə bir yerdəyik bu dəqiqə. Fikir verirsiniz, çin lampaları falan hamısı ətrafda. Bax, maşını hər dəfə döndərəndə elə biləm ki, maşın aşacaq. Hə, yaxşı, saxladım. Hə, bu dəfə özüm. Nə, düşməyək biz. Düşək də, biz də. Yox, düşə bilmirik. Öldürəcəklər, bax onu. Поли чем-то недоволен, ему нужно выпустить пар. Просто пусть делает так, как он хочет. Вот такой он человек. По голосу понять можно. Порой ему надо давать шанс все сделать самому. Пускай порезвится. Алла гырды дағытты оралары. Да, теперь племяннику Юджину не до смеха. Алла гырды дағытты оралары. Его не унять. Как-то раз мы прижали одного портного в Холбруке. С тех пор... Bedniaga prikolun kreslu katalki. Allah heç nə, Polinin götü qıcıbdı deyə, deyir imkan ver qoyu tüstüsünü bıraxsın, tüstüləsin, oraları dağıtsın, özü bilər, nə qarir eləsin. Prosta bizə deyib ki, gözləyin Polini. Okey, yaxşı, problem deyil. Heç nə olmamış kimi də çıxdı. Heç nə olmamış kimi. Əssalam. Поехали, пока нет копов, Том. Давай в мотель к Биллу. Polislər gəlməmiş, motelə sürək. Ala, ala! Ha, görmədim. Bağışda, polis var imiş ətrafda. Yaxında. Arvadı vurmaq olar, arvadı vurmaq olar. Ha, vurdum, yes. Aaa, iki ulduz bilə! Gördü bizi polis! Ay, bilə! Ala, şey, qəsdlə vurmadım, belə. Ala, qəsdlə vurmadım, vurmaqda məqsəd yoxlamaq istəyirdim, piyadaları vurmaq olur ya yox. Çünki keçən evə piyadanı vurmaq istəyəndə oyun qutardı. Ola bilər, missiya keçirdim ona görə. Belə, ala, sən öl, arvada çək göndərəcəm. Arvada çək göndərəcəm, şey çəki. Şey eləsin, müalicə eləsin özünü. Xəstəxana çəki. Bizə şey eləməyin də, mənə dəyməyin. Hə, vsə, polislərdən qaçdıq. Bura nədir elə, xoşuma gəldi. А я таких, как он, в землю зарывал. Алла... Тебе самое время извиниться, Том. Извиниться? Я бы, может, и извинился, если б не заметил, как ты лыбу давишь. А его проняло, сэр. Точно проняло. Я отсюда могу унюхать, что он обделался. Алла, конечно, Сэм нам поле бунан мазаланир. Когда в
малыш Тони пошел на дело в первый раз, он передо мной на коленях стоял, пока не понял, что я шуткую. Ага, ты справился куда лучше него. Ала heç nə, məzələnirlər bundan, o da bizimki yemədi. Yemədi qabağından, biz zoruxuq da, biz zoruxuq. Şəhər kənarına gedirik də, biz böyle başa düşürəm, çünki şəhər kənarına gedib çıxmışıq. За городом лучшее место для стрелок, карточных игр и вообще всего того, чем... Ала deyir, niyə şəhər kənarına gedirik, o da deyir, şəhər kənarında hər şey daha zordur, ya, rahat da hər şey eləmək. Vəbşəm, getdiyimiz yerində bizə borcu var. İndi əsas məsələ özümüzü ora bura çırpmamış, bu sürətlə rahat getmək. Aa, sən nəsən, avtobusda deyildir, yox. Tak, burada riski pavarot var, zəhləm gedir belə şeylərdən. Для поддержания мира. К тому же он так далеко, что всем насрать. Пока все получают свою долю, зачем кому-то мутить воду? Ала, нәсә данышırlar арада. Фикрим getdi o pavarota, ona görə də daha bilmədim. Deyir, bir dənə yeri var, orada hamı istifadə edə bilər oranı. Bütün ailələr, mafiya ailələri. Və bu arada FPS aşağıdır, yəni mən bunu qaldıra bilmirəm. Ola bilər ki, bu birinci mafiyanın remasterdir deyə FPS limiti var burada. Bir dənə görüm çalışıb düzəldə bilirəm bunu mən. Дай bilmirəm, yox, heç nə olası deyil, heç nə düzəltmək olmaz. Хорошо, что теперь ты с нами, Том. Сможешь делать всё то, что Поле ненавидит. Что ж, рад помочь. Yox, elə fikirləşəki kinoya baxırıq da 30 FPS-lə, nə araq, 25 FPS. Adətən kinolar 25 FPS-də axı, səhvlənməm. Hə, saxla burada. Motel də. Heçdə, gözlə burada deyir, sonra qaydarıq. Nə, mən də düşmək istəyirəm. Hə, düşdüb siqaret çəkirəm. Siqaret çəkmək olmaz, amma biz çəkirik. Brad, pox yiyirsən, niyə siqaret çəksən? Siqaret çəkmək olmaz yazıblar. Tom. Tommy, yaranı, господи, Поле. Скажи Сальери, теперь это место наше. Капиш? Salieri denen bu yer bizim de daha. Alo, bir şey girmedi. Ay bla, Pol öləcək belə başa düşürəm. Ha? Get semi çıxar deyir, yaxşı. Tapancanı hansından çıxardırıq? Hansı düymə ilə? Ha, vəsə başa düşdüm. Ha, girmək olmur buradan. Yaxşı, yaxşı. Başa düşdük. Tak, motelin içinə girməliyik. Aha, dviz başladı. Deməli, Vəbşəm, otelə girməyin yolu burada tapdıq. Və güllə var orada. Gözdə, gözdə. Davay çıx, ala çıx, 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 topal gədə çıx. De get, de öl elə. De öl elə. Bu nədə, yerdə tapansa var. Bunu da götür. Ala bizədən sağ götürmək olur. Niyə? Mən tapansa tərəfdarıyam daha çox. Bizi tapansa daha dəqiqdir revolverdən. Vəbşəm, Sam gözləyər, yəqin ki, işin olmaz Sam-ə. Biz axtaraq baxıq, bəlkə maraqlı nəsə var buralarda. Aha. Çölə çıxdıq. Yox, söl deyilmiş məqs. Bura baxaq. Ala yataqxanadır ki, buralar. Əslində biz çox qəşək tədbir gördük, bilirsiniz niyə? Biz onların silahını götürdük. Onların silahını götürmək xeyir eləyir bizə, bilirsiniz niyə?
Çünki onları öz silahlarla qırırıq. Yəni izimizi buraxmırıq. Prosta düzdür, silahın köhnəsini ora qoymuşuq. Robi, bu nədir ala? Roberto Girlotti 19... Ala, ala! Ala! Ala, bağışlayın, üzr istəyirəm, topalam. Öl. Çox... Aa! Bıy, ananı. Özə bıçaqla, niyə? Ala, ala, mən oyuncumun baxışına bax. Ala. Ay bilə, heç gözləmirdim. A, çox, bir anlıq özümü itirdim, üzürü sayın, bir daha olmayacaq. Və bu arada burada güllələmək çox narahatdır, rahat deyil, GTA-da kimi. Ay bilə, lap əvvəldən, yaxşı. Davay, ala buy da bizi öldürən cındır bilə, öldürə, ala. Davay, uşaqlıqda məhrum elə onu, uşaqlıq nədə ala. Ay bilə. Hamısı gəlirlər ya arxamıza. Bilə, gəf stealth-la keçəsiydim də. Ala, öl elə. Başqa. Buna bax, topuşa bax hələ. Üstümə çeynlə gəlir bilet, ağıllı. Tak. Nə baş verir? Orada apteşka var idi, mənə apteşka lazımdır. Canımın yarısını aparıblar çünki. Bura deyirli. Buradan aşmışdıq. Yox, ala. Ala, eyni səhvləri eləmi. Bla. Haraydı, buraydı da. Ha, buraydı. Nə qardın ala sən? Nə tər elədin onu? O foksu mənə də öyrət də, brat. Öldü mü? Ah, şu. Deyər, mən onu görürəm. İndi görsən, mamıq. Tak, gedək görək. Ala bundan üstündə pul falan, heç nə götürmək olmur. Hə, bunu bayağı oxumuşdum. Tak, bura nədir? Ha, heç nə. Ala, heç nə, stealth-la keçərsiydik. Alınmadı, stealth-la keçmək. Poxuvu ye. Sən də poxuvu ye. Sonra başqa kimsə pox yemək istəyir burada. Yoxdur. Sem hardadır, ala? Sem gəldi, hə. Nə arıyorsan, dırnaqlarını zaten çıxarmayıblar. Ala, indi gedirik ki çöldəki ölüb. Ay bilə. Bəd dedim axı, pox yemək istəyən var başqa. Nə oldu ala, biz də gəh pulun arxasıydı düşürük ki, adamın arxasıydı. Sür amıq, sür! Sür bülə! Ha, gülləmiz də sonsuz deyə hazır. Həfsə getdi. A, oğrəş! Hələ buna bax, hələ buna bax. Maşın da gücü çatmır, sürətə çatmır ki, vurum çırpım ora bura. Təbii ki, öz maşınımı yox da, onların maşınını. Ay bilə, alınmadı, gö bilə, avtoşluq eləyirdim, da da bilə. Də heç nə, əldən getdi. Pul da əldən getdi, maşın da. Brat, Pabratskibdən sürət atca aşağı sal, mən sənə çatım sonra davam eləyərik.
Ha, saldı. Sağ olsun. Gözdə, gözdə, gözdə amıq. Gözdə səni şey eləyəcəm mən. Ala, bu nə maşın yarışlardır? Ala, ala, ala. Mən necə şey eləyə bilirəm, çatdıra bilirəm. Davay, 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 davay. Ay, blə, ay. Sinə bəhməz. Ala, nə oldu, ey day? Partlamayacaq ki. Davay, ay bile alınmadı, ay bile alınmadı, neyse. Alındı, alındı, ay bile, ay. Düş ala maşından, düş maşından. Я понял, каково быть частью семьи. Ощутил цену такой жизни. Ха. Видимо, прямо тогда и надо было сваливать. Но я уже не мог снова стать никем. А heç nə deyir, onda vəziyyəti başa düşdüm ki, həyatın dəyəri nədir? Amma elə gələr onda da çıxardım vəziyyətdən, yəni ortadan itərdim, amma alınmırdı da, yəni mafiyada, amma mafiyaya sən gəldiysən ki, day, mən gəldim, prob elədim, xoşuma gəlmədi. Вот значит, как обычный водила в миг превращается в мафиози, да? Просто повезло. Мә danışır tana bu buna. Когда я так не думал. А, Томи сукалırmış. Той самой улице, где из-за угла внезапно выскочили Поли с Сэмом. Так вообще бывает. Мне казалось, что здесь не обошлось без высших сил. Ха. Ну, если тебе от этого легче, приятель, все же тебе повезло. В смысле, еще вчера ты был честным работягой, пахал как вол, а все относились к тебе как к иммигранту, как куча дерьма. А теперь у тебя полные карманы грязных денег Сальери, и ты уже хозяин жизни. Все не совсем так. Тогда Сальери еще не рулил городом. Дон Морелло зарабатывал в десятки раз больше него. Покупал копов, политиков, судей. А кого не мог купить, запугивал, чтобы не мешали. Да уж. Gəlin belələ, buna danışsınlar, mən sizə qısa söz verərəm. Вы слыхали про Джоуи Сухаря? Его имя было в деле Морелло. Боксер, да? Да. Тот самый. Говорят, тем утром Джоуи ехал на тренировку. И, может, замечтался о чемпионском поясе. Да чтоб тебя! Ну, да ла. А. Урод! Бу бокс суду, гэда. Бабу гэда, бокс суду. Ты смотри, а! Иисус Мария, Господи, Дон Морелло, я не знал, что это вы. Том Морелло, она же. Ты мог проезжать здесь на редкой иномарке, Джоуи? Нет. Дон, простите меня. Я ехал очень медленно. Но? То есть это я виноват? Нет. Нет, сэр. Просто... Я ведь... Просто это моя первая авария. Да уж. Ремонт обойдется недешево. Ну, да ла. Ну, арер. Да ничего страшного, сэр. Колеса в порядке. Только бампер погнулся. Мой брат сможет... Алан Арсан! А полистер да еще не лямер, бля, огураш. Гордец, Дон Морелло циндырд. Это все слухи, дружок. Я знаю, что Морелло зашибал кучу денег на поражениях Джоуи Сухаря. Все так и есть. И все же Морелло разбил бедняге череп и бросил его труп посреди улицы. Что-то не сходится. Может, Дон считал, что карьере Джоуи конец, или пугал других, чтобы платили вовремя. Дон Сальери считал, что Морелло теряет рассудок. А Дон Сальери дерди, чем Морелло кызанда долбоеб олур. Были другие проблемы с людьми Морелло? Сперва нет. Когда меня приняли в семью, все было спокойно. Бывало, проучали парней, которые хотели отжать территорию, но в остальном все как обычно. Толкали бухло, давали защиту, частенько собирали дань по мелочи. Но врать не буду. Иногда мы отрывались по полной. А, Гагашин сацы саралы, агарыпты, yoxsa мен эле гелер.
Hə, bu abşim heç nə danışır da deyir, mən təsadüfən mafiyacı oldum. Yəqin ki, Tanrının qərarı idi bu. Yəni, yücə qüvvələrin qərarı idi bu. Polis də deyir, bəs əvvəllər sən eşşək kimi işləyirdin, sənə zibil kimi baxırdılar, indi mafiyacı kimi cibində olub pulla. Hədə deyir, yox, biz o vaxtı pul az qazanırdıq. Да, конечно. Поли и Сэм поставили деньги на нашего. Майки Дана. Да, точно. Хороший парень, но задиристый. И деньги тратить не умеет. Пару лет назад Майки взял у меня в долг. Хотел поменять колеса, гонять на старом хламе по карьеру. Я подумал... Инди ся ярыштан данышыр. Оказалось, Майки лучшее вложение. Он выигрывает гонку, даже если пешком идет. Потом он занялся серьезными гонками. И я начал время от времени ставить на него. Очень скоро я вернул все деньги с лихвой. Да, Сэм сказал, парень силен. Так и было. Мы сделали всех соперников. Но Ральф узнал, что теперь в гонке будет новый участник. Парень из Европы. И тачка у него пошустрее. Ну, конечно, я рассчитала тестес пул гоеву дурмыш. Просто бы дефе, грегипте. Таза машин бар, мощный. Вы башка дам. Все они поставили на майки. Будет... Новый черный вторник, если он продует. Ну, для всех, кроме Морелла. А, конечно, удусах, удусах. Похо цхазах. Мне поговорить с гонщиком? Не выйдет. Морелла хорошенько его спрятал. К тому же, если он исчезнет или сольется, наши ставки сгорят. Все забывают, что гонки подставные. Что насчет тачки? Как раз о ней, Томми. Ральф знает охранника трассы. Поезжай туда ночью, забери машину европейца, пригони нашему механику, он там поколдует и верни назад. Без проблем, босс. Ага, тапшырыq verdilər bizə. Ala, heç nə. Deyir, indi bu dəfə udussaq, o Wall Street ikinci günü olmuşdu deyə, ona qara ikinci gün deyirlər. Qara, belə ikinci gün nə deməkdir? Gözdə. Bazar ertəsi. Bazar ertəsi, çərşənbə, hə, qara çərşənbə. Ona nədənsə qara çərşənbə deyirlər, ya çərşənbə axşamı, nəysə də ondan, bilmirəm, ikinci günü, həftənin ikinci günü. Səhv eləmirəmsə ona görədir, Wall Street-in o çöhməyi ikinci günü baş verdi, elə o da deyir ki, heç nə deyir, yarışda dussaq, elə qara ikinci günü yaşayacaq, qara çərşənbə. Çərşənbə axşamı idi yoxsa, blə, ala. 22 yaşım var, hələ də həftənin günlərini səhv saldım. Мы заберём тачку его гонщика. Мой друг Бобби охранник. Дашь ему на лапу, он покажет, где тачка, и отвернётся, пока ты её увозишь. Молодец твой Бобби. Точняк. Есть один парень, Лука Бертона. Перегони тачку ему, это под мостом Джулиана. Он её типа подкрутит. И завтра гонка станет интереснее. Потом я пригоню тачку назад, и Бобби больше не придется отворачиваться. Но поторопись, Бобби заканчивает в 1:30, а его сменщик мудак. Ала, heç nə, vaxt nə missiyadır. Deməli, nə eləyirik? Тебе нужно оставить тачку там, где ее никто не найдет. Bunu versən bizə sürməyə. Ha, nə oldu? Карло его наконец-то расчистил. Спасибо, буду знать. Ha, burada maşını at seçə bilərik. Hə, deməli tema nədir? Yarışlarda super təzə maşını olacaq. Avropadan gəlmiş. Bu da böyük ehtimal Morello-nun adamlarındır, Morello-nun işidir. Və o qalib gəlsə, çökəcək də hamının qoyduğu pul. Və Salieri-nin hörməti də çökəcək. Niyə? Çünki Salieri-nin məsləhətləri ilə hamısı onların o adamına qoydular pulu. Salieri-nin adamını. Təbii ki, heç kim bilmir Salieri-di. Yəqin ki, bəlkə də bilirlər. Əslində bir yerimə deyil. Tema nədir? Biz gedirik, rəqib Avropalı maşını götürürük, aparırıq başqa adama, başqa adam içində nəsə qurdalayır, sonra aparıb yerinə qaytarırıq, axranaya da pul veririk. Ki, görməyib heç nə. Və bizə bir sənə lazımdır, bizə... Ala, bu nə da la? Of, o nə da, bu qəşəkdir məndə. Bunu otur, getdik. Getdik, davay, xoşuma gəldi bu. Sürdüyünüz maşınlar qaraja düşür. Gözüm aydın. Qaraja elə tez-tez girib çıxasıyıq biz. Allah heç nə. Deməli, arxada, qabaqda polis var. Polis özümüzü çalışaq. Eee!
Sən bilirsən mən kiməm? Sən bilirsən mən kiməm ha? Oğraş. Sən bilirsən kiməm mən? Kiməm bilirsən mən? Mən Don Salieri'nin ailəsindənəm, oğraş bilə. Getdik, min. Əsab oldum Sür. Sür. Davay, sür. Oğraş. Qaydaları pozurum, hələ boşluğu da çıxardıram bir bunları. Pavarotları qəşəkdir, xoşuma gəldi. Qəşək dönür. Vəsəl, bu mənim sevimli maşınımdır hələ ki. Avropa maşınını görəsən sürəndən sonra bizə verəcək Avropa maşınından. Of, qıl keçdim, ha, qıl keçdim. Vəcə öyrəndim sürməyi, vəsəl. O ilk əvvəllər idi, özümü ora bura çırpırdım lox kimi. O ilk əvvəllər idi, indi hər şey zordur, indi hər şey əladır, indi çox super sürürəm. Fikir verirsiniz də. Düzdür, qaydaların yarısını pozuram, amma... Həh, nə oldu? Allah, ışığın birini qırmışam. Tvoya taçka odgonim v garaj, tam nikogo net. Друзья Ральф и мои друзья. Да, если у тебя деньжата есть. Ральфинин достары мәм достарымды дейр. Ральф ол механикмизди. Әбі дейр, ха, дүзді, ама пулым варса. Бухло, начнутся драки. Ненавижу эти дни. Да ладно, зато выходные здесь лучшее место в городе, чтобы деваху подцепить. Даже не начинай. Знал бы ты, что я повидал. That means we have the most extensive range of radio receivers available anywhere in the city. Our radio department is a paradise for music lovers with the best sets and components. Так, мы на месте. Так, yerindəyik. Deyir ki, axranın arxasıca get. Hə. Davay. Maşını burada elə çöldə saxlayım da mən gəlib gələnə kimi. Qaraja salmalıyam mütləq yox. Bu nə dala? Серии С 29 года, лучшая в классе. Жаль ее раскручивать. Если копы увидят такую на улице, то будут задавать вопросы. Оф, что за маринсасны? Постарайся не разбить ее, ладно? Значит, от Бертона надо вернуться к полвторого, до прихода сменщика. Да, он мудак. Слыхал. О-хо-хо-хо, бу на машин дала. А-а-а-а-а-а-а. Siz bir dənə buna baxın. Ala. Çatdıramıram ya maşına. Bu nə maşındır? Ala, mən ölüm. 3 dəqiqə vaxtımız var özü hamısını həll eləməyə. Hər şeyi. Ala, yenə. Görmədim. Da balaca taxtadır da. Taxta yox, dəmirim ki. Gəl, gəl, sür, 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 ala. Heç nə, polislər görsə yarışlar başlayacaq küçələrdə, mən isə istəmirəm yarışlar falan. Polislərlə yarışlar, girmək istəmirəm yarışlara. Ala, bana bax, buna bax. İki dənə eşşək boyda maşın bilət, mənim vaxtım olmayan... Girdi, bilet. Siz niyə belə lox kimi sürməyə başlamışsınız hamınız? Məni görmüşsünüz, bilirsiniz nəsin misiyalı eləməliyəm elə? Ay, sənin ananı! Nə isə, bilə, heç nə. Maşın canı yarısı getdi. Vəsəl, polislər ulduzdadır. Ulduzdadır. Yox, polislər də bizi gördü deyə day, itirəcəyə heç nəyimiz yoxdur, itirəcək. Ona görə heyvan kimi sürə bilərik. Gəl, bizə çatsınlar. Ay, bilək, qabaqda var imiş polis. Ala, bu nə tormuzdur?
2 dəqiqə vaxtımız qalıb özdür. Böyük ehtimal deyəcək polisləri də itir. 1 dəqiqə polisləri itir. Ala! 1 dəqiqə. Gəlib son moment polis çıxacaq. Deyəcək, get polisi itir, sonra gələrsən. Все, театр там стрелять, стрелять. Томми Анджело. Лука Бертоне. Ага. Ох, какая она красотка. У нас мало времени. Эй, я работаю быстро. Прогуляйся. Get jazz, get herren, gel. Ona kim kurtaracağım deyir. Şimdi tez görürüm. Все, готово. Все, бедан сигарет сядь и кутардых. Спасибо, Лук. Надо вернуть ее, пока не хватились. Осторожнее с ним. Это малышка с Норовом. А, дереть я то, машина. Передай мистер Салье, что я всегда рад поработать. У меня много заказов. Но вы, ребята, особенные клиенты. Есть тачки для дела, есть для понта. Allah heç nə deyir, qəşəng maşınlar var. Это главное. Да уж. Веди осторожно. Ehtiyatlı sür deyir. Çünki maşın vaxtından əvvəl pox ola bilər. Biz bu biz bu gədəyə gətirdik, verdik maşını ki şey olsun. Bu gədə biraz qurdalasın maşını. Şey olsun. Maşın xarab olsun. Fikir verirsiniz, müəyyən sürət keçəndən sonra pop olur maşın. Və biz buralara gəldik, çıxdıq normal, anormal yolla. Kəsə düşdük. Hə, yenə 3 dəqiqə, yenə 3 dəqiqə, yaxşı. Burası əsas temadır ki... Və fikir verirsiniz. Xərbi part-apart eləyir, zırh paket kimi. Allah heç nə apasını dindi sürmək, xalasto getməliyik. Və sağa sola aparır maşını öz-özünə, mən eləmirəm onu. Yaxşı, gedək. Mən əvvələ elə bildim ki, nəsə pox olacaq maşının, satqın çıxacaq bu təmir eləyən. O da indi maşını özüm sürürəm, maşını özüm indi sürürəm, görürəm, başa düşürəm. Həqiqətən nəsə bir pox çevirir maşın içində. Prosta, prosta. İndi mən bunu 3 dəqiqə necə çatdırım? Yəni belə qırıq maşını. Arada sağa sola aparır. Bir onu da nəzərə almaq lazımdır. Durduq yerdə bir də baxdan özün çırpır ora bura. Lan siqnallar xoşuma gəlir. Wow! Qaz səsi çıxardılar. Eşidirsiniz? Və bu tramvaylar məni zayob elədi, düzün desəm. Yaxşı ki, yığışdırıblar tramvayın çoxsunu. Bir dəqiqə yarım vaxtım qalıb, ala. Özümü ora arasa çırpsam, poxu çıxacaq. Deyən kimi... Çırpdım özümü. Öz günahımdır, bəli, bəli, qəbul edirəm, çünki protivə çıxdım. Və bir dəqiqə vaxtım var da, amma ki, mən nə ayrım, tələsirəm. Məsələdə ki, maşını vaxtından əvvəl partlatmayım. Çatdıq, ala, vsio. Vsio, keçdi. Burası maşını özünü ora bura çırpmasan. Həfsi o vaxt da qutardı. Bura şey yarış trasıdır. Burada je vaxt itdi şükür. Allah heç nə, vsio bu da quş missiyaydı. Asan idi, əslində maraqlı missiyaydı. Belə GTA-da falan belə missiya görməmişəm. Bəlkə də görmüşəm, yadımdan çıxıb. Bu oyunu ancaq GTA ilə müqayisə eləyəcəm. Çünki həmişə... Бля.
bu loxluğu, bu tupoyluğu, bax bu, bu, bu bəxti, bəxti. Ancaq mən qazanıram da, yəni. Ala sən də məzələni. Bla. Bu bəxt, bu bəxt ancaq məndədir. Mən sizə deyim, bu bəxt ancaq məndədir. Belə lox ancaq mənim. Bir də arada Magda olur. Ayda, o boyda yolu get. Əziyyətlə. Axırda gəl. Darvazadan keçə bilmə. Tak, Afgan eləyim. Protif girmişəm yoxsa. Polis də o yox. Və mühəriyi bıraxan kimi, yəni W-nu bıraxan kimi maşını özünə aparır sola. Oh, motosiklet də var bu oyunda. Yoxdur da icə. Və qabaqda polis var, ondan tez getməliyəm. Tak, pardon, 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 heç kim əzmək istəmirəm. Mən məsuliyyəti sürücüyəm, prosta tələsirəm. Oho, qılda getmişdim ha, bayaq kim girmişdim yoxsa. Ala, iki dənə taksi yolu kəsib. Tıspağa bilet. Uf, təkərləri sürtdü. Ah, polis, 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 içinə bəhməz. Arxamızda polis düşdü. Nə gözəl. Burası da bizə çatanmaz təbii ki. Ala, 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 yox! Of. Vay, sizə deyim əslində. Yenə deyəsiz GTA, ha, GTA. GTA-dan fərqli olaraq. GTA-dan fərqli olaraq. Burada ulduzlar da çox tez gedir. Çox rahat gedir. Burası da sürmək daha çətindir biraz. Və gəlib burada yenə özümü pox eləməyim ardasa. Gəlin burada yaxşı idi hər şey. Burada yaxşı keçdim. Trust. Trust-da keçdik. Gəldik bura. Burada darvazadan keçə bilmədik. Yoxsa buradaydım ala, nəysə keçdi hər araydısa. Küt-küt maşını əzmişəm, problem deyil yəqin ki. Vso, iş hazırdır. Ha, vso, getdik deyir, sabah çox vacib gündür. Və sabahsı gün. Ага. Короче, выходит Сэм из толчка. А я молюсь, чтобы он достал ствол, потому что мужик за стойкой явно не хочет отдавать долг. А его сынки подходят все ближе. Слышу, как они костяшками хрустят. Два сраных шкафа по 2 метра роста. И что ты достал? Мой член. Прикинь, этот больной говнюк выскочил из сортира и просто обоссал там все вокруг. Да ладно, и даже копов не вызвали. Не, иногда нужно просто показать, что ты пси. Том, можно тебя? Алла, в общем, гигич даншил, конечно. У нас серьезная проблема. А, без им серьезная проблема из вас. Нет, с ним все в порядке. Майки Дан наш гонщик. Прошлой ночью парни Морелло крепко... Опа, бунарын адамны басып цырпывлар Морелло'н адамлары кетин гидзе. Боже, да, не... Больницей эту шубу гагаш. В общем, ты... В общем, Майкинин yerine сенсан бугин, сюрюзю. Ты что, я же... Гонка начнется уже через полчаса, это не обсуждается. Дону важно победить. В общем, дед Дон... Дону эсас оды ки удсун, ама лав эсас оды ки Морелло удсун. Bu kişidən xoşum gəlmir, heç xoşum gəlmir. Ha, şimdi poxa saldı bizi.
Поприветствуем нашего фаворита из Европы Мартина Лихтенберга. Специалисту народных заездов примет участие в сегодняшней гонке. Срочные новости. Любимец болельщиков Лост Хевена Майки Дан не сможет участвовать в заезде. Ага. На старте его заменит Томми Анджело. Все вместе пожелаем ему удачи. Poğaçtır. Ala. Başa düşürəm. Bəlkə də Tommy yaxşı sürücüdür, amma Triginta Septem heç də yaxşı sürücü deyil də, yəni. Ala, heç nə. Sıçdım sizin ağzınıza. Və özüm də arxada qaldım, nə isə. Yol verin, amıq. Kəsə düşdüm, bax gördünüz. Təkərər ilişdi. Tak, keçdik. Nə səs qaldı? Ala. Dördüncü yerdəyik, haha. Tak. Nədir? Keçirik bunları. Tapancamız da yoxdur təkərindən bıraq. Ala, öl elə. Ay, sənin ananı! Bələ, 9-cu oldum ya, 10-cu oldum, ala. Ala, nə pis getdi, ala. Otlara bax, ya, mən fikirləşdim ki, indi otlara görə rahat gedəcəm. Ana. O. Ala. Yo, yaxşı qutardım. Aha, yaxşı qutardım, nah, baxla, bax. Bir, ala birinci kruqdur hələ, hələ kef eləyim, birinci kruqdur. Birinci kruqdursa problem deyil. Pavarotlar çox pisdir. Maşınları aradan çıxarmaq olmur, partda da eləyək, nəsə də, o Mario-daki kimi, Mario Kart-da kimi, yəni Need for Speed-da kimi. Pox olsun maşınlar bir də çıxana bilməsinlər. Ha, ikinci kruq. Aha. Ala, bu nə iqruşka de maşın deyil bu. Sən öyle iqruşka de maşındı mı bu? Belə tullanmaq olar ala. Dönmür, maşın dönmür. Başa hiç dönmür. Vaxtında gec bilet. Çox gec dönür. Tormuz vermək lazımdır. Of, nəysə, ikinci kruqdur. Əsas odur ki, indi ilk üçlüyə girə bilək məncə elə. Hala, yenə otlar. Uşaqlıqdan da otlardan zəhləm gedir, ot tayalarından. Ay, sənin ananı, sənin maşını... Nəyiz? 3, 2, 1... Davay, bu dəfə bizim. Biz dik... Sür də! Ah, Lichtenberg çıxdı, nə pis oldu ala. Maşın niyə gec getdi, bilmirəm, məndə nəsə gec getdi. Bax, ən paslednin maşını veriblər mənə, ən paslednin də deymişsə, 13 rəqəmindən özdə. Zındırlara bağı söylür. Ha, drift eləmək nə? Driftlə keçmək olur da, amma mən niyə drift eləmirəm? Ağlım gedir ki, bu köhnə maşında drift eləməyə bacarmır. Təkərlərinə baxsan, təkərləri iqruşka təkərdir. Ala, bu nədir pavarotuydu?
Бля! Zəhrəm gedir burdakı maşınlardan. В общем, qısa bənət. Burdakı maşınlardan zəhrəm gedir. Qısa bənət. Burdakı adi maşınlardan zəhrəm gedir. Qaldı ki yarış maşınlarından. Dön da amık dön. Bu xiyarı keçək qoy bir dənə. Gözdə. Bunlar mən düz ərazidə yaxşı keçirəm. Paratlarda elə də alınmır. Çünki çırpırlar özlərini ora bura. Ayla birinci paratı elə. Ay bilə çətin o birinci paratıdır. Birinci. Ən çətini budur bax. Burada. Gördünüz niyə? Bax bu nə idi bax. Of. Neyse. Day bilmirəm, bizə birinci yerə çıxmaq lazımdır ya yox. Bütün əsab oldu mətaq oynayana kimi. Ha burada keçə bilirəm bunları mən. Ala yaxındadılar, görürəm, maşın sürəti qalxmır. Art da, nə olar sürətini artır. Qabaqda da pavarot var, içinə bəhmiz. Au, drift it. Ən yaxşısı belə, mən soxum içimə, oynayım prosta. Çünki elə olanda oynaya bilirəm. Çünki şərh elədikcə fikrim gedir. Bak bu poweratda batırsam pis oda yani. Ala qumluqda da getmir maşın, getmir qumluqda. Üçüncü yerə çıxdım. Davay, davay, ikini də görürəm, üçə ikini də görürəm, ikinci yerimi də görürəm burada üçə. İkinci yerimi də gördüm. Davay, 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 davay. Ala çay təkərmə ilişmə. Ay sol öpürəm, pavarotda kömək elədi. Oğraş pavarotda mənə kömək elədi. Ay bilə, ay bilə, ay bilə, poğa çıxdı. Yox, çıxmadı, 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 çıxmadı. Yaxşı qutardım. Əsas odur ki, burada tullanmayaq, çox tullanmayaq. Atsa olar, və belə olar. Aha, nax olar. Adamı əzdim mən, başa çıxmadım deyən. Mən adamı əzdim. Burada sürət aşağı sallam, çünki daha bilmirəm nə eləyə biləm. Aha, vsə, utduq, prost utduq. Və salam. Bu oyun bizdir, görsünüz, içimə soxum oynayanda rahat oynaya bilirəm. Hə, yenə də biz, yenə də biz. Fikir verin, nə zor adamıq, hər şeyi bacarırıq, hər şey, hər şey. Maşın sürmək sürürük, adam xilas eləmək xilas eləyirik, pul almaq kimdənsə alırıq. Hey Tommy, Otner çempion. Hey Tom, хотел поблагодарить тебя за победу. Я поставил зарплату за полгода. Если б не ты, быть мне бездомным. А, сау ол, təşəkkür edirik ki, son 6 gün, ayın... Загляни как-нибудь в мой гараж.
Я найду что-то, что поможет тебе подзаработать. А я сейчас сон алтаю, машина гой пуш. Спасибо. Пизем машина. Ты не подведешь там. Благодаря тебе мы подняли кучу денег. А Морелло теперь будет мелочь на тротуаре подбирать. Взял плагиатор, видишь? Бедняга, наверное, примеряет бетонные башмаки. Бот, ты заслужил каждый доллар. Своди подружку куда-нибудь. Да, ладер, пул. Спасибо, босс. Выпьем, мальчики. Апар, севгелина хараса. Или все уйдет. Вот это была гонка. Достом вар, мадер, севгелин. Но я куплю что-нибудь для мамы. Не газан, дер, мамам цена ларам неса. Выпей чего-нибудь. Алла, дед, ить неса. Поздравляю тебя, герой. Сара. Мне просто повезло. Кашар чурили нам сам, гахраман. Я ставила на другого, так что выпеку с тебя. Başkasına pul koymuştum der. Ay sen, ay sen it kızı. Вот. Теперь хоть на обложку. Спасибо. А как надоест праздновать, поищи своего дружка Полли. Он страшно напился, как бы чего не учудил. А. Доведу его до дома. Polly'ye git bak. Polly eşek kimi içipti. Özünü oralarda pox eləməsin. Polly hardadır? Neyse, Polly hardadır bilmirəm. Polly'nin üzerinde növbəti bölümlerde taparıq. Mən isə bu bölümü burada bitirirəm. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə dək. Tommy sağ ol denən.